Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Bugün sizinlə bulqurun nə olduğunu, nədən hazırlandığını və necə hazırlandığını danışmaq istəyirəm. Biz sizinlə bulqurdan bir çox yeməklər hazırlamışıq. Bugün isə suallarınıza cavab olaraq bulqur nədir, nədən hazırlanır? Xatırlatmaq istəyirəm ki, indiyəcən kanala baxırsınızsa, videolardan xoşunuz gəlirsə, kanala abunə olun, zəng işarəsinə basın. Videolarda paylaşsanız sevinirəm. Rəylərinizi, suallarınızı həmişə gözləyirəm. Gəlin başlayaq. Sahədə bulqur yetişdirilmir. Əlbəttə ki, sahədə yetişdirilən ancaq buğdadır. Buğdanın sərt növləridir. Türkiyədə 3 əsas sərt növdən istifadə olunur. Onların adları yəqin ki, sizi o qədər də maraqlandırmır. Amma maraqlandıran odur ki, onu necə bu hala gətirirlər? Axı, buğda o cürə olunur. Düzdür, buğda tamam başqa cür olur, dənələrini də tanıyırsınız, bilirsiniz, onun üstündə kəpəyi də olur. Baxın, şəkildə cürəbəcür rəngdə bulqur görürsünüz. Bu, buğdanın növündən və yetişdiyi torpaqdan, qurudulduğu şəraitdən asılıdır. Buğdanı sahələrdən yığırlar, samanından, çöplərindən ayırırlar. Daha sonra fabriklərə onu yaxşıca axar suyun altında bir neçə dəfə yığırlar. Çörü çöpü suyun üzərinə çıxır, amma daşı, dəmiri, deməli, lazımsız artıq hissələri isə, baxın, aparatlarda təmizlənir, dəmirlər maqnitlə, toz torpaq su ilə və s. Texnika öz işini bilir, yaxşıca təmizləyir. Evdə isə masanın üstünə qoyuruq və dügü təmizləyən kimi təmizləyirik. Maşınlarda, iri qazanlarda 60-70 dərəcə temperaturda 4-5 saat saxlanılır. Qaynadılır, yəni ki. Buğda yumuşalır, ona lazım olan suyu çəkir, daha sonra onu sərirlər. Baxın, gördüyünüz kimi o bişməli deyil, onun tərkibində olan nişasta suyu canına çəkir, qurudarkən bərkiyir. Sahələrə boşaldılar, maşınlarla onu düzləşdirirlər və hər 2-3 saatdan bir onu çevirirlər ki, yaxşıca qurusun. 2 gün, 3 gün ərzində sahədə qalır. Evlərdə də eyni ilə, deməli, qurudurlar. Daha sonra gətirib maşınlarda üzümün kəpəyini alırlar. Kəpəkdən arındırmaq üçün az miqdarda su əlavə olunur. Öz texnologiyası var əlbəttə ki. Evlərdə isə dəyirmanlara aparırlar, dəyirmanda üyüdülür və ya evin özündə əgər dəyirmanı aparmaq istəmirlərsə, daş çarxların arasına qoyurlar, yenə də orada üyüdülərək artıq buğda özü də əzilmiş olur. İri hissələrini ayırıb aş üçün saxlayırlar, plov üçün saxlayırlar, xırda hissələrindən salat və ya dolmaya, küftəyə qatırlar, çiğ küftə hazırlayırlar. Gördüyünüz kimi kəpəyi də ayrılır, onu həm çörəyə qatmaq olar, çörə pişirərkən, ya da ki, heyvanları bəsləmək üçün yemlərinə qatırlar. Sahələrdə isə, baxın, bu cürə qurudulur. Videonun açıqlama bölgəsində mineralların, vitaminlərin miqdarı cədvəl şəkilində göstəriləcək, maraqlanırsınızsa oxuya bilərsiniz. Mənim bildiyim bu qədər idi. Bilmirəm, xoşunuz gəldi ya yox. Onu da deyim ki, bütün sərt buğda növləri faydalıdır. Ondan hazırlanan, baxın, makaronlar, bulqur özü dietik sayılır, əlbəttə, amma onun içərisində həm zülal var, həm şəkər var. Amma ki, bulqurun içərisində ən qiymətli, mənim fikrimcə, maqneziumdur. O bizim ürək-damar sistemimizə, o bizim əzələlərimizə çox faydalıdır. Çoxlarımızın su durğaları olur. Həm yaşlıların, həm cavanların, idmanla məşğul olanların bulqurun faydasını görərlər, əgər yesələr, çünki tərkibində maqneziyum hər şeydən çoxdur. Buğdanın üzərindən kəpəyi ayırdıqdan sonra yenə də 2-3 gün qaynar günəşin altında, isti günəşin altında yaxşıca qurudulur. Sonra kətan torbalara doldurulur və qışa saxlanılır. Nəm yerdə saxlamaq olmaz. Məndən bu qədər. Sağ olun, sağlıqla qalın, özünüzdən, ailənizdən müğayət olun. Gələn videolarda görüşmək üzrə. Xudahafiz mənim əzizlərim.